bugün Azərbaycanda ən həssas risk qrupu sürücülərdir. Bunu Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin İctimaiyyət Əlaqələr Sektorunun müdiri Nuridə Allahyarova sürücülərə müraciətində bəyan edib. Görülən tədbirlər çərçivəsində qaydalara öz sağlamlığınız üçün əməl etməyi sizdən xahiş edirik. Xidmət başındaykən maska və əlcəkdən istifadəyə əməl edin. Bugün üçün ən ağır işi icra edənlər sırasındasınız. Bundan dolayı qarşınızda baş əyirəm. Ancaq qaydalara əməl edərək, həm özünüzü, həm sərnişinləri, həm də ailə üzvlərinizi qoruyaraq epidemiyanın qarşısını almaqda bütün gücünü səfərbər edən hökumətimizə dəstək vermiş olacaqsınız. Xatırladım ki, İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 100 manatdan 200 manata dək məbləğdə, vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətdə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 2000 manatdan 5000 manata dək məbləğdə cərimə edilir. Bununla bağlı adiyyatı müvafiq strukturlar icra mexanizmini tətbiq etdikləri təqdirdə cəza almadan qaydalara əməl edənlər sırasında olaq. Dövlət Avtomobil Nəqliyyatı Xidməti olaraq həm hüquqi, həm də fiziki şəxslərin ümumi işin xeyrinə dəstəklərini əsirgəməyəcəklərinə ümid edirik deyə o qeyd edib. Xatırladaq ki, Nazirlər Kabineti yanında operativ qərargahın Azərbaycanda xüsusi karantin rejiminin gücləndirilməsinə haqqında qərarına əsasən bu gündən xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilasedici, kənd təsərrüfatı, sosial xidmət məqsədli, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla rayonlar arası və şəhərlər arası nəqliyyat hərəkəti tam dayandırılıb. Xüsusi karantin rejimi dövründə Bakı-Sumqayıt şəhərləri və Abşeron rayonunun hüdudları daxilində hərəkət sərbəstdir. Bugündən Azərbaycanda xüsusi karantin rejimi gücləndirilib.